Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bu ilin sonuna kadar 3 magnet kasırğası gözlənilir. Onlardan biri dekabrın 18-də proqnozlaşdırılır və 2 gün davam edəcək. İkincisi isə bir günlük olacaq və dekabrın 22-də yerə çatacaq. Rusiya Elmlər Akademiyası Kosmik Tədqiqatlar İnstitutunun Günəş Astronomiya Laboratoriyasının alimlərinin verdiyi məlumata görə 2023-cü il dekabrın 31-dən 2024-cü il yanvarın 1-nə keçən gecə yer kürəsini maqnit qasırğası bürüyəcək. Yalnız yeni ilin ikinci günündə səngiməyə başlayacaq.